Salam, hoş gördük değerli izleyiciler. Danışır ve gösterir Dr. Fuad Mecidov, Keçmiş Kökler Kulübü. Bugünləri mən sizə arıqlamada 3 addım haqqında danışmaq istəyirəm. Birinci addım nədir? Yadında qalsın. Hər zaman doyana qədər ye. Özünü aç buraxma, heç zaman. Bu bir. İkincisi, onunla bərabər faydalı qidalardan istifadə elə. Keyfiyyətli qidalardan istifadə elə. İkinci addım nədir? Bağırsaq mikroflorasına diqqət et. Bağırsaq mikroflorasının sağlamlığı sənin arıqlaman üçün, sağlam olman üçün, kilo vermən üçün, oksidləşmə reduksiya proseslərinin normal getməsi üçün əsas məsələlərdən biridir. Yəni, bağırsaq mikroflorasının sağlam saxlanması sənin birinci vəzifən olmalıdır. Üçüncü addım hərəkət. Baxın, siz hərəkət edirsiniz. Yaxşı edirsən, 500 kalori, 1000 kalori, 800 kalori yandırırsınız. Amma sən özünü də yandırsan, bu sənə lazım deyil. Sənə hərəkət lazımdır, həzm sistemini sabitləşdirmək və sağlamlaşdırmaq üçün. O hərəkətlə sən həzmini sağlamlaşdır, rahatlat, onu stabilləşdir və inandırım sənə ki, çox güzəl də kilo verəcəksin və sağlam olacaqsın. Bunlar hamısı bən Dr. Fuad Məcidovdan, Keçmiş Köklər Klubundan sizlərə hədiyə. Təşəkkürlər.